İnsülin direnci şekerli diyabetten önceki bir vəziyyət kimi değerlendirilir. Elə bilin ki, şekerli diyabet qapınızın astanasındadır və hər an qapını döyüb içəri girə bilər. İnsülin direncinin xüsusi əlamətləri yoxdur. Amma bəzən pasiyentlərdə çəkinin aşağı düşməməsi, dəridə xüsusilə qız uşaqlarında bilək, boyun nahiyəsində qara ləkələrin əmələ gəlməsi və bəzi hallarda menstrual siklin pozulması kimi əlamətlər ola bilər. Əgər insulin direncini vaxtında aşkarlayıb siz endokrinoloqa müraciət etmiş olarsınızsa, şəkərli diabetin qarşısını almış olacaqsınız.